Turizm potensialına malik olan ölkələr bu sektordan daha çox vəsait əldə etmək üçün rəqabət aparır. Yeni turizm növlərinin inkişafı bu sahədə olan yeni xidmətlər təklif edən ölkələr turizm bazarından daha qazançlı çıxır. Ölkəmizdə də yüksək turizm potensialına malik olan bölgələrdə vahid turizm zonaları yaradılacaq. Bəs bu zonalara turistlər hansı formada cəlb ediləcək? Sujet izləyək. Qarabağla digər bölgələrin turizm potensialının birləşdirilməsi daxili turizmin inkişafını sürətləndirəcək. Kəlbəcər və Göygöl vahid turizm zonasına çevriləcək. Göygölə gedən turistlər həm də Kəlbəcəri görə və bu bölgələrin turizm potensialından istifadə edə biləcəklər. Əsasən Kəlbəcərdə müalicə turizmindən, sağlamlıq turizmindən əlavə həm kənd yaşıl turizmini də biz inkişaf etdirə bilərik, qışda qış turizmini də inkişaf etdirə bilərik, mədəni tarixi turizm, çadır turizmi və bir çox turizm növlərinin burada tətbiqi arzu olunandır. Naftalan və Suqovşan da vahid turizm zonasına çevriləcək. Naftalan sağlamlıq turizmi, Suqovşan isə mənzərəsi dağları ilə turistlərin diqqətini çəkəcək. Bölgələrin yaxınlığı bu ərazilərə gələn turistlərin həm vaxtına, həm də puluna qənaət edəcək. Mütəxəssislər bildirir ki, vahid turizm zonaları əsasən oxşar turizm potensialına malik olan ərazilərdə yaradılır. Müxtəlif növ turizm növlərini sevən turistlər, məsələn, bir müalicə turizmi üçün gəlirsə, həmin o zonaya gedərək, orada bir neçə artıq regionu, şəhəri ziyarət edərək, oranın turizm potensialına yararlana bilirlər. İnfrastruktur layihələri hazırlanaraq, həm sanatoriya kurort zonaları, həm yeni növ otellərin burada tikiliş ön plana çıxarılmalıdır ki, hər segmentdən turistlər ölkəyə təşrif buyura bilsin. Vahid turizm zonalarına turist axını bu sektordan daha çox gəlirin əldə edilməsinə də səbəb olacaq. Bu isə dövlət büdcəsinin gəlirlərini artıracaq. Naftalan, Suqovuşan, Kəlbəcər və Göygöl konsepsiyasının bir yerə getirilməsi çox böyük, əhəmiyyətli bir projedir. Yaxın bu 3-4 ildə bu proje yerinə yetəndən sonra Azərbaycanda turistlərin axını 3 dəfə, 4 dəfə artıq müşahidə oluna bilər. 10 minlərlə yeni iş yerləri açıla bilər orada. Ora infrastruktura qoyulan pulların çox qısa zamanda geriyə qayıtışı gözlənilə bilər. Çünki çox rahat və çox gözəl bir perspektivlər var orada. Mütəxəssislər bildirirlər ki, Azərbaycana əsasən daha çox Türkiyə, Gürcüstan, Çindən turistlər gəlir ki, bunların da əksəriyyəti sağlamlıq və mədəni tarixi turizminə üstünlük verirlər. Zümrüd İbrahimova, Mir Rəsul Cəfərov, ATV Xəbər.